Bryansk şəhərinin Fokinski rayonunda Transneft Drujba Səhmdar Cəmiyyətinin neft bazasında yanğın baş verib. Bu barədə Interfax və TASS Fövqəladə Hallar Nazirliyinin regional idarəsinə istinadən xəbər verib. Interfax agentliyinin mənbəsi Bryanskda Transneft Drujbadan başqa daha bir neft obyektində yanğın olduğunu bildirib. Səhər tezdən Şnezetski valdakı neft kompleksinin ərazisində dizel yanacağı olan çən yanıb, yanğın 10.000 kubmetr həcmi olan çəni bürüyüb. Fokinski rayonundakı neft bazasında yanğın gecə saat 2 radələrində baş verib. Yanğının səbəbi hələlik məlum deyil. Hadisə zamanı ölən və yaralıların olması barədə məlumat verilmir. Ərazidən əhalinin evakuasiyası həyata keçirilib. Yerli sakinlərin dediyinə görə, yanğın başlamazdan əvvəl güclü partlayış səsi gəlib və Alov şəhərin müxtəlif yerlərindən görünüb. Bryansk vilayəti Ukrayna və Belarusla həmsərhəddir. База взорвалась. Одна и вторая, смотри, взрывы, да.